Qarabağ, Qaydağ adı altında Bakıdan Azərbaycanın işğal altında olan əraziləri istiqamətində yürüşə çıxan siyasi fəal Ramin Hacılının qarşısı polislər tərəfindən alınıb. Son video müraciətlərindən birində hazırda Sabirabadda olduğunu deyən Ramin Hacılı izləyicilərini Horadizdəki bayraq meydanına dəvət etmişdi. Salam ələk. Hər vaxtınız xeyir olsun. Buyurun, nə məsələ idi, nəyə gəlmişsiniz? Arkadaşlar araştırmaya girdi. Ne araştırırsınız? Ben her şeyi internette demişim. Her bir işimde görmüşüm. Siz ne araştırırsınız? Tamam. Gel, gel. Tamam, Melek. Ben size iştireyim. Siz gel. Sen bir tekrar. Gel. Telefonu ver. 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 Telefonu ver